Salam değerli izleyiciler, hər birinizi hoş gördük. Bugün sizlerle çok asan, çok gözümü açtığımdan beri bizim evde pişen bir şirniyat atıştırmalık bir resepti sizlerle bölüşmek istedim. Bunun için bize bir stekan süt ve bir armud stekanı suyla karıştırdık. Qeyd edim ki, sütü ben pişirmiştim ve otak temperatında soyutmuştum. Bir stəkan suyla südü qarışdırıb duz əlavə edib qatışdırdıqdan sonra 2 stəkan un əlavə edirik. Gördüyünüz kimi mən unu necə əlavə edirəm? Çırpıcıya qaşığı dəydirərək əlavə edirəm ki, içərisində kom tökəndə içərisində diri-diri qalır və belə olduqda az-az töküldükdə sanki ələkdən tökülürmüş kimi içərisində bir damcı da olsun diri-diri qalmır. Mən bütün bir çox şeylərdə bu cür edirəm. Qaşıq yardımıyla ələk olmayanda bu cür edirəm. Və bu qatılıqda olmalıdır. Daha sonra yağ əlavə edirəm. Tavaya yağ isinənə qədər gözləyirik. Qeyd edim ki, mən bu reseptdə çox qabarmasını sevmirəm. Ona görə heç bir qabartmadan, sodadan istifadə etmədim. Əgər siz daha ponçik-ponçik olmağını istəyirsinizsə, qabartma və yaxud da ki, soda əlavə edə bilərsiniz. Gördüyünüz kimi yağımız isindi. Yağımız isinəndən sonra biz məhsuldan əlavə edirik yağımıza. Və qızardırıq. Gördüyünüz kimi hər iki tərəfi bu qaydada qızarır və üzərinə pesto tökürük. Birincinin altına üzərinə edirik, amma qalanlarının bir tərəfinə tökürük, üst-üstə yığırıq. Bir-birində olan şəkər tozlarını öz canlarına çəkəcəklər. Yəni o qədər ləzzətli bir dadı var. Elə bilirsiniz ki, içərisində şəkər tozu var, amma yox, belə əlavə edəndə üst-üstə qoyduğumuza görə şəkər tozu əriyir və demək olar ki, içərisinə qədər qarışır bir-birinə. Çox ləzzətli olur. Yəni görürsüz köpməsində çox qabarmasını sevmirəm. Bu formada çox yaxşı olur. Və qızartmağa davam edirik. Və hər qızartdığımızı götürən kimi həmən isti-isti şəkər tozunu əlavə edirik ki, ərisin və nəhayət hazırdır. Oradan görüntüsü bilmirəm necədir. İnanın, buradan çox dadlı və çox gözəl görüntüsü var. Əminəm ki, siz də sınayacaqsınız. Əgər videomu bəyəndinizsəniz, kanala abunə olmağı, videoya şərh yazmağı unutmayın. Hər bizə izlədiyiniz üçün təşəkkür edirəm. Yeni-yeni videolarda görüşmək üzrə. Kanalda daha hansı videoları görmək istəyirsinizsə, şərhlər bölməsində qeyd etməyi unutmayın. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun. Minnətdaram.